Bəli, bugün mövzumuz elə taksi sürücüləri ilə bağlıdır. Taksi xidmətində nəyi bəyənmirsiniz? Mövzumuz, sualımız budur. Əziz dinləyicilərimiz, bizə qoşula bilərsiniz. Taksidən istifadə edənlər, elə taksi sürücüləri də, bilirəm ki, dinləyicilərimizin əksəriyyəti ilə taksi sürücüləridir. Buyurun suallarınızı. Nə çətinliklər var? Sizi narahat edən məsələlər, bəlkə elə müsbət hallar da var. Hər dəfə mənfilərdən danışmırıq axı. Amma qonağımız var. İstəyirəm sizə qonağımızı təqdim edim. Taksi blogeri Fuad Ağayev bizimlədir. Xoş gəlmisiniz. Xoş gördük sizi. Xoş gördük. Təşəkkür edirəm. Çox sağ olun. Var olun dəvətin üçün. Fuad Ağayev özü də taksi sürücüsüdür. Bir müddət məşğul olub. İndi ümumiyyətlə istərdim bu haqda bizə danırsın. Fuad bəy, neçə ildir bu fəaliyyətlə məşğulsuz və bu fəaliyyətə başlamaq necə oldu, nədən yarandı? İlk öncə belə deyim, 2019-cu 20-ci ildən belə deyə demək olar məşğulam. Pandemiya dövrünə təsadüf edib restoran işlətmə fəaliyyəti ilə məşğul idim və təəssüflər olsun ki, bütün dünyada olan bu pandemiya Azərbaycanda da pandemiyanın sizə qazandırdığı bir müsbət tərəfdir də, yəni eyni zamanda belə qeyd edək. Maraqlı fikirdir, bəli elədir, çünki pandemiya olmasaydı mən bu taksi ilə məşğul olmayacaqdım demək olar ki. Hər yan bağlandı, restoranlar işləmədi və başladıq taksi fəaliyyəti ilə məşğul olmağa. Ümumiyyətlə neçə ili sürücüsüz, sürücülük? Ümumiyyətlə 2008-ci ildən. Təcrübəniz artıq kifayət qədərdir. Çünki biz hər dəfə səsləndir, niyə görə deyirəm? Hal-hazırda məni dinləyən dinləyicilərimiz, taksidən istifadə edən ilə müştərilər özləri də qeyd edəcəklər ki, biz tez-tez hansı hallarla rastlaşırıq? Taksi sürücüləri çox təhlükəli avtomobil idarə edirlər. Təbii ki, bu hər kəsə şamil olunmur, bəzi taksi sürücülərinədir. Və qeyd edəndə ki, niyə belə avtomobili idarə edirsən, bu nə sürətdir? Deyir, mənim təcrübəm çoxdur. Yəni, təcrübənin çox olması sənin təhlükəli idarə etməyin demək deyildir. Ona görə soruşdum ki, yəni, təcrübəniz var kifayət qədərdir və istərdim, Fuad bəy, başlayaq elə nədən, işinizin çətinliyindən danışaq. Çünki bugün taksi xidmətində nəyi bəyənmirsizdən danışırıq. Təbii ki, dinləyicilərimizin də öz fikirlərini söyləyəcəklər. Ümumiyyətlə, xidmət hal-hazırda sizi qane edirmi? Hal-hazırda qane etmir. Çox maraqlı sualdır. Amma təbii ki, hal-hazırda qane etmir. Çünki hal-hazırda maşın sayıları müəyyən qaydalara əsasən azalıb. Müştərilər təbii ki, maşın tapa bilmirlər. Və qeyd elədiyim kimi, eyni müştəri maşın tapılmadığına görə bir neçə şirkətdən taksi sifariş eləmək məcburiyyətində qalır. Halbuki bunu düz saymıram. Buradan da yəni insanlar məni eşidirlər yəqin ki, belə halların olmamağı üçün çalışarlar. Çünki eyni vaxtda bir neçə şirkətdən sifariş olunur. Bir hansı maşın tez yaxınlaşdısa, o maşına əyləşib gedirlər və o biri sürücülər qalırlar, yəni pis vəziyyətdə. Bu barədə də belə deyim, yaxşı olar ki, şirkətlər həmin müştərilər üçün nəzərdə tutsunlar hər hansısa bir minimal cərməmi deyim və yaxud da minimal bir rəqəmmi deyim ki, müştərilər belə hallara yol verməsinlər. Yəni, müştərilər ümumiyyətlə sifariş verdikdə onların ərazisinə yaxın olan yerdən təbii ki, bu taksilər seçilir. Sadəcə olaraq şirkət 3-4 taksini sifarişini qəbul edir və müştəri onun içərisindən birini seçir. Xeyr, xeyr, xeyr. Müştərilər ayrı-ayrı taksi şirkətlərindən sifariş edir. Ayrı-ayrı, bəli. Çünki tıxacılar özünüz bilirsiniz ki, yəni həddindən artıq çoxdur və bir neçə şirkətdən sifariş olunur ki, hansı tez gəlsə ona əyləşim və yoluma davam edeyim, belə deyək. Amma bir məsələ də var da, taksi sürücüləri taksini tərk etdikdən sonra deyirlər ki, orada xüsusilə də onların işinin, fəaliyyətinin yüksək göstərdiyi bir ulduzlar var. Onun qeyd etməsi təbii ki, bu sizin işinizin yaxşı olduğunu göstərir. Müştəri əgər sizdən razı qalarsa sözün həqiqi mənasında, orada bir 5 ulduz var. Sizin üçün bunu qeyd edirlər ki, çox gözəl idi, xidmətdən razı qaldım. Dinləyicilərimizin diqqətinə çatdırım ki, proqramımızın xüsusi sponsoru Bravo Supermarketlər şəbəkəsi və Bravo-da ayın super ulduzları məhsulları super qiymətə davam edir. O məhsulları diqqətinizə çatdıracam. 1 kq mərcan təzə toyuq 5 manat 69 qəpik, 1 kq ovqat soba sosis 9 manat 99 qəpik, cəmi 13 manat 49 qəpik ödəməklə 1 kq sümüklü dana antrikot əldə edə bilərsiniz. Yolunuzu Bravo-dan salın, super qiymət üçün Bravo doğru seçimdir.
Verilişimizin növbəti sponsoru Bank of Baku-dur. Maaş kartınız başqa bankda olsa belə, Bank of Baku-dan zaminsiz növbəsiz çevik rəsmiləşmə ilə 50.000 manata dək nağd pul kreditini minimum 10.9% ilə əldə edə bilərsiniz. Hətta başqa bankda kreditiniz varsa problem deyil. Krediti götürürsünüz, gəlirsiniz Bank of Baku-ya, daha az ödəyirsiniz. Necə edəcəksiniz? Bank of Baku-nun rəsmi web səhifəsinə daxil olun. Dostbank mobil tətbiqindən istifadə edərək ya da 145 məlumat mərkəzi ilə əlaqə saxlayın. Yeri gəlmişkən, nağd pul krediti əldə edənlərə bol kart, kredit kartı hədiyə olunacaq. Fuad bəy, müştərilərlə ən çox hansı problemləri yaşayırsınız? Müştərilərlə ən çox hal-hazırda olan vəziyyətə görə bildiyiniz kimi avtobus zolaqları çəkilib və taksi sürücüləri o zolaqlardan istifadə edə bilmir, təəssüflər olsun. Bu məsələ böyük bir məsələdir. Bu məsələnin qaldırılması bütün sürücülərə bütün sürücülərə kömək olar məncə. Dayanma qadağan olunan bir yerdə sürücülər, müştərilər üzr istəyirəm, sifariş verirlər. Və bu sifarişi taksi sürücüsü qəbul edir, lakin həmin yerdə dayanıb müştərini götürə bilmir. Əgər o müştərini saxlayıb götürürsə, 100 manat, 2 bal cərimə. Bu da ki, özünüz bilirsiniz ki, indiki halda cərimələr... Sizin üçün çətinlik, ən böyük çətinlik hal-hazırda budur. Ən böyük çətinlik hal-hazırda budur. Və təbii ki, müştərilərlə bağlı ola bilər ki, sizə sifariş versinlər. Bu kimi halı görəndən sonra sifarişi geri alsınlar. Biz tez-tez bu məsələni eşidirik. Taksi sürücülərinin bir budur, bir də taksi duracağının olmaması ilə bağlı bəzi ərazilərdə onunla bağlı şikayətlər edirlər. Amma düşünürəm ki, yaxın günlərdə bu məsələ həll olunar. Niyə? Çünki taksilər də ictimai nəqliyyat hesab olunur. Və biz dəfələr də görürük, elə özümüz də, yaxınlarımız da taksi sifariş edəndə həmin sırf zolağa taksi sürücüləri daxil ola bilmədiyinə görə müştərini yolun ortasından götürürlər və kənardan da bu çox pis görünür, o qədər də yaxşı bir hal deyil. Və bir məsələ də var, qeyd edirlər ki, sifariş verərkən müştərilər baxmalıdırlar ki, haradan sifariş verirlər. Yəni, avtobus zolağından sifariş verilməməlidir, amma çünki Bakı şəhərində çox gözəl haldır, hər kəsin istənilən nəqliyyat vasitəsinin zolağı var. Amma nəzərə alınacaq məsələlər var gələcəkdə, çünki çətinlik yaratmasın və düşünürəm ki, bu probleminiz həll oluna bilər. Buna qədər ki problemlər bilir, başa düşdüm ki, həll olunub, bir dənə avtobus zolağı ilə bağlıdır. Yoxsa başqa, ümumiyyətlə, müştərilərlə yaşadığınız başqa nəsə problem var? Çünki müştərilərin taksi sürücülərindən şikayətləri var, çoxdur. Birazdan onları səsləndirəcəm, elə dinləyicilərimiz də öz fikirlərini söyləyəcəklər. Bəs siz müştərilərlə hansı çətinlikləri, hansı problemlərdir ki, onları hələ də yaşayırsınız? Uzun müddətdir bax taksi fəaliyyətlə məşğulsunuz və bu illər ərzində, məsələn, bir 10 il əvvəllə müqayisə etsə indiki günləri nə dəyişdi? Yaxşılığa və mənfi tərəfə doğru? Hal-hazırda demək olar ki, heç nə dəyişməyib. Necə var, elə davam edir? Sadəcə olaraq bir balaca maşınlar yenilənib və bu maşın yenilənməsi müştərilərə təbii ki, sərf eləyir, konfortlu maşından istifadə edirlər. Amma sürücülər çox pis vəziyyətdə qalırlar bu barədə. Çünki çoxları maşınları leasingdən Çətinlik çəkdiyiniz nədir? Yəni, ödənişlə bağlı mı? Ödənişlə bağlı, təbii ki, tıxacların olmağı, müəyyən vaxtlarda, tıxac vaxtlarında saat, misal üçün, 5-dən 7-yə kimi bir taksi sürücüsü Razindən, nə bilim, Köroğludan, Xırdalana sifarişi götürürsə, o 2 saat vaxt sərf eləyir buna. O 2 saat vaxt sərf eləməyinə baxmayaraq, onun qazandığı məbləğ 7 manat civarında təşkil eləyir. Və bu 2 saat səhər, 2 saat axşam tərəfi bu adam tıxacda qalsa, hər sifariş 7 manatdan 14 manat cəmisi pul eləyir. Bu yeni qaydalara əsasən də 8 saat iş vaxtı təyin olunub, hələ buna nəzarət olunmur. Amma yəqin ki, qaydalar varsa nəzarət olunacaq. Bu insan 8 saat ərzində 2 sifariş aparıb, o biri qalan tıxac olmayan vaxtlarda 4 saatda 10 sifariş aparsa, belə bu qazandığı məbləğ onun həmin o aylıq xərcini görmür, təbii ki. Ona görə çətinlik həddindən artıq çoxdur. Qiymətlər barəsində çətinliklər var, təbii ki. Müştərilər şikayət edir ki, qiymətlər çox bahadır hal-hazırda və siz də təbii ki, belə bir problemi üzə çıxardırsınız ki, bizim də çətinlik çəkdiyimiz məsələlər var, elə belədir. Və eyni zamanda bir məsələyə toxunuz. Buyurun, fikrinizi tamamlayın. Mən sizə izah edə bilərəm qiymətlərin yuxarı olmaq səbəbini. Niyə görə qiymətlər yüksəkdir? Təbii ki. O ancaq pik saatlarda olur, səhər-səhər, bir də axşam vaxtı. Qalan vaxtlar qiymətlər heç də qalxmayıb. Yəni, izləyicilərdən kimsə varsa, dinləyicilərdən zəng elə bilərlər studiyaya, bəli, onlar suallarını versinlər, mən cavablandırım onların suallarını.
hər səhər səhər saat yarım, 2 saat, axşam da həmçinin. Ondan başqa bir də bu yeni qanunlara əsasən sürücülərin sayı azaldığına görə, sifariş vermək istəyən müştərilərin sayı daha da artdığına görə, çünki yay vaxtı idi, insanlar istirahətdə idilər. Bağlarda, rayonlarda olan şəhərdə o qədər, şəhərdə o qədər adam yox idi. İndi hal-hazırda hamı geri qayıdır, məktəblər başlayır. Və bunun axırı necə olacaq? Allaha qurban olum, yaxşı olar yəqin ki. Təbii ki, yaxşı olar. Demək ki, ən çox müştəri sifarişi həmin qeyd etdiyiniz pik vaxtlarda olur. Yoxsa daha çox hansı saatlarda bax sizə müştərilər müraciət edir? Səhər saat 7-dən 9-a kimi, aha, axşam saat 5-dən 7-yə kimi. Bu vaxtlarda sifariş sayı həddindən artıq çoxdur. Maşın sayı az olmağına görə müştərilər taksi tapmamaq problemi yaşayır. Bəli. Verilişimizin sponsorunda Azərbaycandır. Yəqin ki, hibrid Hyundai avtomobilləri haqqında eşitmisiniz. Onlar həm təbiəti, həm də büdcəmizi qoruyur. İndi Grando və Sonata modellərindən birini əldə etsəz, 1 illik kasko sığorta premium və plus push 30 paketi Hyundai Azərbaycandan sizə hədiyyə olacaq. Sağlamlığınızı, təbiəti və avtomobilinizi qorumaq istəyirsinizsə, nə edirsiniz? Hibridin gücünü kəşf edirsiniz. Kampaniya 31 oktyabr tarixinə dək keçərlidir. Ətraflı məlumat üçün 989 nömrəsi ilə əlaqə saxlayın və ya www.hyundai.az saytına daxil olun. Verilişimizin növbəti sponsoru Şərq Bazarıdır və qeyd etmək istəyirəm ki, Bakının ən konfortlu məkanlarından biridir. Alış-veriş edərkən bizə nə lazımdır? Rahat parking, geniş infrastruktur, ləziz restoranlar və bir-birinə maraqlı qızıl butikləri. Əziz xanımlar, bəylər, bugün kimisə ad günü ola bilər, yaxınlarınızı, tanışlarınızı sevindirmək istəyirsinizsə, ən dəyərli hədiyyə qızıldır, çünki heç vaxt dəyərdən düşmür. Yolunuzu Şərq Bazarından salın. Fuad bəy, məsələn bir mütəxəssis olaraq, ümumiyyətlə siz müraciət etmisinizmi? Bəlkə taksi sürücüləri sizin kimi, sizin adınızdan və yaxud da həmin zolağa daxil olmaqla bağlı olubmu müraciətiniz? Əvvəla belə bir şey deyim. Gələcəyinə Allahın köməkliyindən istəyirik taksi sürücüləri birliyi yaradaq. Belə bir birlik olsun və bu birlik adından, taksi sürücüləri adından çıxış eləyə bilsin. Qanuni şəkildə belə deyək. Mən şəxsən özüm müraciət eləməsəm də müəyyən saytlarda bu barədə informasiyalar olub və aynanın mətbuat xidmətinə də zənglər olunub və onlar bildiriblər ki, bu barədə müzakirə belə olmamalıdır. Yoxdur. Təəssüflər olsun. Problemdir, yalnız belə bir qərar yoxdur. Ümumiyyətlə, səbəb olaraq nə isə göstərirlərmi? Baxın, yəni edirsiniz, müzakirə olunmamalıdır. Bəzən bir qayda da, qanun qüvvəyə minəndə, məsələn, baxılır, araşdırılır və yaxud da bu zolaq çəkilir. Görürlər, insanlar həqiqətən orada problem yaşayır. Məsələn, bizə özümüzə də müraciət edirlər. Biz də əlimizdən gəldiyi qədər o köməkliyi göstəririk. Məsələn, bir səbəb göstərirlərmi? Axı siz bu yollarda hərəkət edirsiniz, siz daim sərnişinlərlə ünsiyyətdə olan, siz axı bu çətinliyi çəkən. Səbəb nə göstərirlər? Niyə müzakirə olunmamalıdır? Nədir səbəb? Siz də ictimaiyyətə xidmət edirsiniz, ictimai nəqliyyatsız. Yəni, niyə görə siz o zolağa daxil olmamalısınız? Ən azından o zolaqda hərəkət etmək deyil, o zolağa daxil olub müştərini götürüb çıxmaqdır məsələ. Yəni, demirəm ki, siz orada hərəkət edəsiniz. İnandırırsınız ki, bu suala özümüz də cavab axtarırıq, lakin təəssüflər olsun ki, ala bilmirik. İnşallah biz yaxın günlərdə bəlkə efirimizdə elə dəvət edərik Aynanın nümayəndəsini də elə. Sizin bu çətinlikləriniz aradan qalxar, taksi sürücülərinin də üzü gülər və digər bir problem sizin taksi sürücülərinin duracağının olmamasıdır. Ən çox hansı tərəflərdə, hansı ərazilərdə məsələn çətinlik çəkirsiniz? Demək olar ki, şəhərin bütün yerlərində bu problem var. Ən böyük problemlər problemlərdən biridir ki, ümumiyyətlə şəhərdə parklanma yerləri az olduğuna görə adi sürücülər belə taksi fəaliyyəti ilə məşğul olmayan sürücülər taksi parklanma yerlərində maşınlarını məcbur saxlamalı olurlar. Misal üçün şəhərdə parklanma yeri olduğuna yeraltı parklanma yeri olmağına baxmayaraq yaxınlaşırsan yeri yoxdur. Çünki maşınlar çox amma saxlamağa yeri yoxdur. Və yaxud da İndi bu dəqiqə. Onda belə başlaşdım ki, sizin çox xüsusi bir yer yoxdur da, sadəcə sifarişi qəbul edirsiniz. Demək olar ki, yoxdur. Aha. Demək olar ki, yoxdur. Dayanan taksilər zaten indi hal-hazırda demək olar ki, yoxdur. 90% sürücülərin, 95% sürücülər hər hansısa bir aqreqatlar vasitəsilə taksidən məşğul olurlar bu fəaliyyətlə. Yəni sifarişlər harda olmağından asılı olmayaraq gəlir. Müəyyən şəhərlərdə, başqa ölkələrdə taksilər üçün sırf dayanacaqlar var. Onlarda bəlkə də belə bir aqreqatorlar yoxdur. Onlayn şəkildə zakaz sifariş üzrə istəyirəm, qəbul edə bilmirlər.
Bizdə bu üstün cəhətdir. Əslində çox adamlar deyir ki, xarici şirkətlər, mən indi şirkət adı çəkib kimisə reklama eləmək istəmirəm. X bir şirkət, bəli. Bəli, X bir şirkət proqram vasitəsilə yerin dəqiqliyinə kimi göstərilməsi insanlar üçün plusdur. Hər bir sürücü müsbət aldı, bəli. Hər bir sürücü başa düşürəm, hamı deyir ki, sürücüdür, taksidə işləyirsə, bütün küçələri tanımalıdır. Köhnə taksi sürücüləri var, köhnə deyəndə, yəni bir 20 ildir, 25 ildir bu fəaliyyətlə məşğul olurlar. Onlar küçələrin adlarını hətta köhnə adları ilə yadında saxlayıblar, yeni adlarından xəbərləri yoxdur. Əslində, bu yaxşı hal deyil. Necə fikirləşirsiniz? Bax, hal-hazırda taksidən istifadə edəndə bəzən bir küçənin adını deyirsən, bilmir. Xüsusi proqramla, navigatorla hərəkət edir. Amma siz çox doğru vurğuladınız ki, bir 15-20 il əvvəl taksi sürücüləri hətta o qədər küçənin adının dəqiqliyinə kimi, o rəqəmlərə kimi bilirdilər. Və mən düşünürəm ki, xaricdə də, bax, siz qeyd edirsiniz, xarici ölkələrdə də belədir. Taksi sürücüləri imtahan verərkən bütün şəhərin hər bir nöqtəsində tanış olurlar, bilirlər. Yəni, bilmədikləri halda işə götürürlər. Bəzən biz taksi sifariş edəndə deyirsən filan küçədən sürdür, o hansı küçədə elə, yox, bilmir, onlar siz mənə yolu göstərəsiz. Yəni, mən düşünürəm ki, taksi fəaliyyətlə məşğuldursa, o işinin dərinliyini bilməlidir, işini mükəmməl bilməlidir ki, sən sərnişin daşıyırsa, yəni mən sənə yox, sən mənə alternativ yollar deyir ya, ona qədər bilməlisən, navigator vasitəsilə deyil, özünün biliklərinin sayəsində. Mən sizi çox gözəl başa düşürəm, amma hər şeyi də taksi sürücüsünün üstünə yıxmaq olmaz. Yükləmək olmaz. Niyə görə deyirəm? O dediyiniz xarici ölkələrdə taksinin qiyməti, vahid bir qiyməti var və bizimlə müqayisə belə olunmaz dərəcədədir. Bu qiymətlərlə mən başa düşürəm. Sən deyirsiniz ki, qiymət çox olanda mən məcbur olub küçələrin adını öyrənəcəm. Belə deyim də sizə, qiymət münasib qiymət olandan sonra bir insan başa düşür ki, mən bu taksi sürücüsü kimi bu günlərim öz minimal xərclərimi qazana bilirəmsə və bundan minimal xərcdən əlavə normal qazancım olacaqsa, o adam vaxt sərf eləyəcək, həmin küçələri örgənəcək, imtihan verəcək. Bir sözlə, pul insana motivasiya verir, belə başa düşdür. Razıyam. Fuad bəy, bizə dinləyicimiz Natiq bəy səsli mesaj göndərib, eşidək onu. Salam, hər vaxtınız xeyir, adım Natiqdir, taksi fəaliyyəti ilə məşğulam. Taksi ilə bağlı buraxış vəsiqəsidir, buraxış kartıdır, şəhadətnamədir və s. Bütün sənədlər hamısı hazırdır, amma bugünkü gündə yəni taksiləri güzəşdə olunmur, başa düşülmür. Bugün 90 manat mənə cərimə gəlib, bundan qabaq neçədən cərimələr olub. Hətta bir cərimələr var ki, yəni müştəri qapını açanda belə müştərin özü də düşüb o cərimədə. Yəni, səbəb də odur ki, müştərin düşürmək, müştərin götürmək. Avtobus olalı daxil olmuşam, müştərin götürmüşəm və yaxud düşürmüşəm, cərimə gəlib. Yəni, başqa yer də yoxdur ki, o müştərin götürməyə, düşürməyə. Müştərilərin içərisində xəstə də var, yaşlı da var, ailəli var, veşli var, qarşısı var. Yəni, xarş edilən bunu işıqlandırın ki, yəni, bu qaydada bir düzəliş olunsun ki, taksilər güzəşt olunsun. Çox sağ olun, işinizdə uğurlar. Təşəkkür edirik, sizin də işinizdə uğurlar. Həqiqətən də biz də çalışırıq, bax, məsələlərə işıqlandıraq ki, həlli yolunu tapsın. Çünki bizim məqsədimiz də odur. Biz AvtoFM olaraq, qaydaları pozma olaraq daim çalışırıq ki, həm qaydalarla sürücülər maariflənsinlər, eyni zamanda, bax, çətinliklər aradan qalxsın. Bəli, belə hallar çox tez-tez rastlaşılır. Qeyd edir 90 manat. Yəqin ki, bu zolağa daxil olmaq üçün 10 manat, bəli, indirim hal-hazırda 2 bal cərimə. Bəzən bir sosial şəbəkələrdə də, Instagramda da elə az əvvəl bir video paylaşılmışdı ki, yəni qazandığı bir 10 manatda, amma cərməsi də var. Çünki o zolağa daxil olur. İstərsiniz, müştəri də ona yox deyə bilmir. Və deyir, biz yox deyəndə təbii ki, artıq müştərini itiririk. Xüsusilə də o proqramda görünür ki, yəni neçə dənə müştəri bundan imtina edibdir. Ona görə düşünürəm ki, bu məsələ də öz həlli yolunu tapacaq. Buyurun, Fuad bəy. Həmin məsələdə bir məqamada diqqət yetirməyinizi xahiş edirəm. Sürücülər bir neçə dəfə bu cərmələr cərmə olunandan sonra, mən özüm gözümün şahidiyəm ki, ikinci zolaqda məcbur diyyət qarşısında saxlayıb sərnişini düşürtmək məcburiyyətində qalırlar və bu qəzaların olmağına şərait yaradır. Ehtiyatsızlığı cümlətindən avtobus zolağı ilə hərəkət edən avtobus qapını bir ani diqqətsizlik nəticəsində qəza yarana bilər. İnsan həyatı böyük faktordur bu. Bəli. İnanın ki, Fuad bəy, kənardan heç də gözəl görünmür, estetik görünmür. Çünki biz dəfələrlə bunu görmüşük, hətta video lenti alıb belə paylaşırlar ki, bir müştəri sanki qaçaraq taksiyə əyləşir və valla heç gözəl görünmür və çox istərdik ki, ayına yaxın günlərdə bunu nəzərə alsın. Növbəti dinləyicimizin səsli mesajı var, onu da dinləyək. Salam, axşamınız xeyir olsun.
Fuad bəy də salamlayıram, 107 FM izləyicilərini də salamlayıram. Mən də bir taksi şoförü kimi onu demək istəyirəm ki, 2007-ci ildən bura mən taksi fəaliyyəti ilə məşğulam. Yəni, bizim əvvəlki şəraitimizlə indiki şəraitimiz uyğunlaşdıranda təbii ki, heç yəni, düz gəlmir. Çox fərqli bir müqayisə yaranır ortada. Mən də hamı kimi istəyərəm ki, yəni, öz fikrimdə onu qurğulayım. Bu avtobus xəttlərinə buraxılmamaqla, ondan sonra taksi dayanacaqlarının yaranmamağı dedikdə, yəni çox az olduğuna görə deyirəm yaranmamağı ilə. Yəni bizim üçün də bu şəraiti yaratsalar, necə ki bu avtobuslara yaradılan şərait kimi. Yəqin ki, hər bir taksi şoförünə, hər bir taksi sürücüsünə rahat olar, rahatçılıq olar. Təşəkkür edirəm, minnətdarım. Təşəkkür edirik bir də sizə Ceyhun bəy, çox sağ olun. Həqiqətən də doğrudan da problem görürük ki, elə eyni məsələdə avtobus zolağına daxil olmamaq. Və həqiqətən də ümumiyyətlə mən yenə də qeyd edirəm ki, bir qanunu ümumiyyətlə qüvvəyə minəndə və yaxud da kənardan insanların çəkdiyi əziyyəti görmək lazımdır və həm taksi sürücüləri eyni zamanda müştərilər də çox əziyyət çəkirlər. Və düşünürəm ki, heç çox çəkməyəcək Fuad bəy. Yaxın günlərdə biz eşidəcəyik ki, taksi sürücüləri avtobus zolağına daxil olub müştərini götürə bilir. Çünki insanların bu qədər əziyyət çəkməyi heç kim üçün yaxşı bir hal deyil. Və bir məsələni də istəyirəm qeyd edim. Əziz dinləyicilərimiz, yeri gəlmişkən siz bizə qoşula bilərsiniz. Mövzumuz bugün taksi xidmətindən nəyi bəyənirsiniz, nəyi bəyənmirsiniz? Ümumiyyətlə rastlaşdığınız problemlər, bəlkə elə bir hadisə baş verib ki, onu həqiqətən işıqlandırmaq lazımdır, eşitdirmək lazımdır. Buyurun bu nömrədə fikirlərinizi eşidirik. Bəzən müştərilər, mən özüm də bunun şahidi olmuşam, sosial şəbəkələrdə də görürük taksi sürücülərinin qeyri-etik davranışı. Ümumiyyətlə, bax, taksi sürücülərinə buradan elə siz də səslənə bilərsiniz və özünüzün gördüyünüz, yaşadığınız hallar, müştərilərlə necə münasibət olmalıdır? Niyə bəzi sürücülər taksidə bu fəaliyyəti göstərərkən müştərilərə necə davranmaq lazımdır bunu bilmirlər? Bunun bir kursu olmalıdır, bir təlimi keçirməlidir ki, sən burada fəaliyyət göstərirsən və sənin avtomobilinə əyləşən müştəri, məsələn, sən telefonla danışırsan kimlənsə yüksək səslə və bəzən müştərilər buna narazı olur, yüksək səslə mahnıya qulaq asır. Sanki özü təkdir, şəxsi avtomobilidir, başa düşdüyü, amma bu sənin idarə, bu sənin işindir, bu sənin fəaliyyətindir. Sən müştərilərlə necə davranmaq lazımdır, bu qaydaları bilməlisən. Niyə görə bəzi sürücülər hələ də buna əməl etmir? Mən sizə bir söz deyim. Ümumiyyətlə, bu problemlər insan faktoru. Bəli, bəli. Burada bunun taksi sürücüsü, imeni taksi sürücüsü vurğulanmağı mənim fikrimcə bir qədər düzgün deyil. O da bir insandır. Bəs işə götürülərkən buna nəzərə alınmırmı? Məsələn, işə götürüləndə qeyd olunur ki, bunun sağlamlığı yerindədir, psixoloji faktorlar var, nə bilim, müştərilərlə davranış var. Bunlar nəzərə alınmır? Mən sizə bir sual verim onda. Nəzərə sertifikat verilibsə bu adama, deməli bəli. Bu adam hazırlıqdan keçib. Aha, İndi bəli. Burada sual yaranır ki, o adam o sertifikatı necə alıb? Və yaxud da bu sertifikatı almağın nə mənası var idi ki, ümumiyyətlə, eyni adamlar, eyni sürücülər, hansı sürücülər ki, bunların əgər qabiliyyətimi deyim, mədəniyyətimi deyim, təhsilimi deyim, uyğun vermirsə, uyğun gəlmirsə, bu adam o sertifikatı almamalıdır, bir mənalı. Aldı, almadı, heç nə dəyişməyəcək. Bu yeni islahatlar sadəcə, bir yaxud mən sizə dediyim kimi, sadəcə olaraq insanlar yeni maşınlarını kreditə girərək, kreditdə müəyyən şirkətlərə borcluluğu yaranıb insanlarda başqa heç nə dəyişməyib o barədə. Yəni, sürücünün sertifikatı oldu, olmadı, hal-hazırda bir də ən böyük problemlərdən biri sosial şəbəkələrdir. O problemi nədir? Heç bir şey olmamış. Yəni, bu düzgün çatdırılmır demək istəyirsiniz. Bəli, düzgün çatdırılmır. Taksi xidmətində qəza ümumiyyətlə həmişə olub, həmişə də olacaq. Çünki bu insan 8 saat da olsa belə rul arxasında bu eləmədi, kimsə başqası qəza törədir. Yəni, bunu hər əlinə bir telefon alan çəkib düzgün formada da olmasa paylaşır. Misal üçün, bir avariya, bəli, qəza baş bir qəza baş veribsə, orada Prius varsa, Priusun günahı yoxdursa belə,
onu çəkib elə paylaşırlar ki, günah Priusdadır. Bu hamısı bundan başladı. Amma bəzi hallarda düzgün tərəflər də olur. Yəni biz bəlkə 20-30% ola bilər, indi bilmirəm. Mən də biraz sərnişinlərin adından danışıram, müştərilərin adından. Çünki biz dəfələrlə görmüşük, çox paylaşımlar edilib ki, taksi sürücüləri müştərilərlə, özüm elə bu yaxınlarda elə bunu şahid olmuşam, çox pis avtomobil idarə edirdi. Ciddi şəkildə belə kəskin manevrlər edirdi, zolaqları tez-tez dəyişirdi və qeyd etdim ki, niyə belə edirsən? Deyir, mənim təcrübəm var, narahat olmayı, deyir bacı, mən sağ-salamat sizi çatdıracağam. Yəni bu o doğru deyil, axı siz qeyd etdiniz kimi ani bir hadisə qəzanın baş verməsinə səbəb olur. Mən sizinlə tamamilə razıyam, amma belə sürücülər zaten kənarlaşdırılır. O əgər manevrlər edirsə və yaxud da qaydaları pozursa, bir il ərzində 20 bal cərimə balı toplayırsa, onun sürücülük vəsiqəsindən məhrum olunur. Və bu, şükür Allaha da indi bu dəqiqə hər yanda kameradır. Bəli, bəli. Və bütün olunan cərimələr, bir yaxdan cəmaat zəng eləyir, deyir ki, avtobus zolağına girə bilmirik. Daxil olan kimi 100 manat cərimə gəlir. Həmin halları da zaten kameralarda müşahidə vasitəsindən təyin eləyirlər həmin sürücünün sürücülük vəsiqəsini. Bəli, qeydiyyat nişanına əsasən, bəli, o var, amma yenə də şikayətlər də var. Və mövzumuzla bağlı Nigar xanımın səsli mesajı var, dinləyək. Salam, axşamınız xeyir, hörmətli avtoxanım. Mənim iradım var taksi sürücülərinə. Deməli 20 yanvar istiqamətində, yəni Üzüyü Şamaxınkaya gedən istiqamətdə, orada körpüyə keçən hissədə çox pis biabırçı bir vəziyyətdir. Taksi şoförləri, eyni zamanda əlavə levo müştəri götürən maşınlar hərəkət zolağına çox böyük maneçilik törədir və nəticədə o cür enli bir zolaqda yəni, ilişib qalırıq biz. Yəni, butulka effekti yaradırlar və nəticədə biz məntəqəyə çata bilmirik, hətta oradan keçə bilmirik. Yəni, o yoldan istifadə edib başqa yerə gedən insanlar orada çətinlik çəkir hər zaman. Arxada maşınlar siqnallayır, hamı istəyir ki, sürəsən, sürəsən, amma yol vermirlər. Nə avtobus öz olağına girib orada dayana bilirdi, nə də belə adi. Yəni, gecə vaxtı ora vəbşi ümumiyyətlə pik saatlarda çox biabırçı olur. Çox xahiş edirəm taksi sürücülərinə. Orada yolu ən az heç olmaya 2 maşın keçəcək qədər yol saxlasınlar. Girmirlər zolaqlara. Amma elə bir vəziyyətdə saxlırlar ki, yəni oradan qətiyyən keçmə mümkün olmur. Fuad bəy qeyd etdi ki, taksilər üçün duracaq yoxdur. Amma daha belə də zəbz eləməyin də. Bax, Nigar xanım sizdən şikayət edir ki, bizim üçün yol saxlamamısınız hərəkət etmək üçün. Nigar xanıma təşəkkürmü? Çox sağ olun, Nigar xanım. Nigar xanım təşəkkürlər, amma Nigar xanım yəqin ki, bir-iki ay bundan qabaqki vəziyyətdən danışır. Hal-hazırda həmin yerdə avtobus zolağı çəkildiyinə görə... Və həmin xüsusi qiymətə fəaliyyət göstərən taksilər də oradan yığışdırılıb. Ümumiyyətlə, heç kim dayana bilmir. Mən bir sürücü olaraq şikayət eləmək istəyirəm vətəndaşlarımızdan. Mənim iradım nədədir? Həmin Nigar xanımın qeyd elədiyi ərazidə Bravo Market var. Müəyyən vaxtlar ərzində həmin Bravo-dan alış-veriş edirəm və Bravo-dan parkovkadan çıxıb həmin yola dönə bilmirəm. Çünki zolaq var. Zolaq olmağından əlavə insanlar həmin ərazidə o qədər çox dayanırlar ki, ictimai nəqliyyat yoxdur, evlərinə gedə bilmirlər. Sumqayıt, Xırdalan istiqamətində ictimai nəqliyyatdan istifadə eləyə bilmədiklərinə görə yolda dayanıb həmənki köhnə Yolda dayanıb həmənki köhnə o manatlıq taksiləri axtarırlar və tapa bilmirlər. Artıq onlar da yığışdırılıb, bəli. Bəli. Mənə maraqlı gəldi o Nigar xanım hansı zamanda danışır. Yəni demək ki, yəqin çoxdan bu hadisə baş verir. Köhnə mövzudur yəqin ki, hal-hazırda mən şəxsən sürücü olaraq taksi sürücüsündən də danışmıram. Ümumiyyətlə, bütün sürücülər həmin Bravo Marketdən çıxıb yoluna davam eləmək istəyəndə sağa dönə bilmir, çünki insanlar iki cərgə xanımın dediyi həmin cərgəni sürücülər, taksi sürücüləri yox, insanlar zəbt edib. Evlərinə gedə bilmirlər, ictimai nəqliyyat yoxdur. Bu da ayrı bir problemdir. Növbəti səsli mesajımız var. İsmail bəy bizə taksilərlə bağlı iradını bildirir. Dinləyək. Salam, axşamınız xeyir. Fuad bəy, salamlayıram. Taksilərdə nəyi bəyənmirəm? Əksər sürücülərin qaydaları pozaraq avtomobillərini idarə etməsi və bu qayda pozan sürücülərin əksəriyyətinin avtomobillərinin kənardan müşahidə etdikdə necə sürücü olduğu anlaşılır. Yəni, avtomobillərinin əksər hissələri vuruq vəziyyətdə olur. Taksilərin çirkli olması, əksəriyyətinin yolları bilməməkləri, öyrənməməkləri, daim xəritədən istifadə etmələri,
və qısa yol təklif edəndə belə əksəriyyəti razılaşmır, xəritə üzrə gedir. Və düşünürəm ki, Fuad bəy qeyd etdi ki, səfirlərimizə bu maliyyə tərəfdən əgər bunlara sərf edirsə, bunlar öyrənə bilərlər. Mən düşünürəm ki, maliyyə cəhətdən heç bir adiyyatı yoxdur taksi sürücülərinin yolları öyrənməyi. Mən sadəcə olaraq evdən çıxanda, misal olaraq, hansı yolun daha getdiyim ünvana daha tez çatacağımı əvvəlcədən özüm üçün götürürəm, Rəşad götürürəm və belə irəliləyirəm. Taksi sürücüsü də şəhəri ən azından bir 70-80% bilməlidir yolları. Harada tıxac varsa qısa yollarla o yolu qət eləməlidir. Yəni bunun əgər taksi sürücüsünün özündə bu yolları öyrənmək həvəsi varsa öyrənəcək. Yəni bunun maliyyəyə, yəni və yaxud da ki qazanca heç bir aidiyyatı yoxdur. Yəni qısa yoldan daha tez çatmağı daha sərfəlidir taksi sürücüsünün, nəinki xəritə ilə tıxacda irəliləyib həmin ünvana geç çatmalı. Təşəkkür edirəm. Təşəkkür edirik İsmail və bizim daimi dinləyicimizdir və qeyd edir ki, yəni insanın işinə sevgisi, həvəsi varsa, orada pul o qədər də böyük rol oynamır. Yəni sən bu işi sevgi ilə, həvəs ilə yetirirsənsə, vacib deyil də sən nə qədər oradan gəlir əldə edirsən. Əsas müştəriyə xidmətdir. Fuad bəy qulaq asır, bilmirəm bu tərəflərlə nəsə razı olmadı bir o qədər də. Razı deyiləm, razı deyiləm. Niyə? Çünki niyə taksilər hal-hazırda fəaliyyət göstərən əksəriyyəti İsmail bəyin qeyd etdiyi kimi natəmin saxlayırlar. Necə gəldi idarə edirlər, müştərilərlə münasibəti o deyil. Yəni, bu fikirlərlə razı deyilsiniz? Razı deyiləm. Onda mən başqa dünyada, başqa ölkədə taksi sifariş verirəm. Razı deyiləm, niyə izah edeyim? Buyurun, məsini. Buyurun. Bəyin qeyd elədiyi, mən qısa yolla tanıyıram, həmin yolla irəliləsək, daha tez çatarıq deyimi, mən bir taksi sürücüsü bəli olaraq dəfələrlə başıma gəlib. İnsanlar iki ünvana getməlidirlər, iki nəfərdirlər misal üçün və onlar iki ünvanın qeydini aparmırlar ki qiymət biraz ucuz olsun. İki istiqamət qeyd eləsələr qiymətdə biraz fərqli olacaq. Eyni qiyməti istifadə edir və taksi sürücüsünə bildirir ki mən bu yolu tanıyıram, bu yoldan hərəkət eləsəz daha tez çatacaq. Amma siz deyirsiniz ki, yəni proqramın göstərdiyi daha dəqiqə. Amma gəlin bir reallıqdan da aşağıda, Fuad bəy, bəzən o proqram da bizə çaşdırır, daha uzun yolu aparır. Bəzən insanların tanıdığı ara küçələr deyilər, alternativ yollar. Həqiqətən də getdiyin ünvana belə görürsən ki, tez çatırsan. Yəni bəzən olub, mən də taksi sürücüsünə iradımı bildirmişəm. Deyir, xanım, nə darsınız, mən 6 ildir taksi fəaliyyətlə məşğulam, yəni bu işdə peşəkaram. Deyirəm, hə, okey, ola bilər. Siz inanırsınız ki, taksi sürücüsü sizdən çox bəli daha tez müştərini düşürdüb, başqa növbəti bir müştərini götürmək istəyir ki, çörək pulunu qazansın. Ona görə o deyimlə razı deyiləm sizlə o cəhətdən. Mən bildirmək istəyirdim ki, bəyin sualı, yəni izah eləmək istəyirəm ki, bu taksi sürücülərində nə problemlər yaradır. Bəli. Bir neçə ünvana gedirlər, üç nəfərdirlər. Taksi sifariş olunub, xahiş edir ki, proqram vasitəsilə hansısa bir istiqamətdə göstərilir. Bu da proqramda göstərilən istiqamətlə hərəkət edir. Sürücü müştəri əyləşir maşına, buradan zəhmət olmasa sağa dönək. Sağa dönürsən, deyirsən, okey, bir dənə zəhmət olmasa burada saxlayın da, bir nəfər burada düşəcək. Əgər müştəri həmin sifarişi verən zaman o öncədən qeyd etməlidir, qeyd etməlidir ki, bəli, hansı nöqtələrdə dayanacaq bu artıq olacaq müştərinin problemidir, məsuliyyətsizliyidir. Yəni onların da necə ki müsbət tərəflərindən danışıq, mənfi tərəflərini də qeyd etmək lazımdır. Razıyam. Sürücülərdə olduğu kimi də əgər insan maşınını təmiz saxlamırsa, bu insanın, həmin insanın problemləridir. Bir nəfərə görə, beş nəfərə görə bütün taksi sürücülərinin haqqında bu deyim. Yox, yox, bu sizin haqqınıza tam da belə daxil olmayacağım, yox. Təşəkkürlər. Fuad bəy, dinləyicimiz Fuad bəyim, bəli, okay, bəli. Okay. Onu da dinləyək, sonra sizin fikirlərinizi alın. Salam, vaxtınız xeyir. Mən sadəcə olaraq sizinə görə narahat edirdim. Cərmələr yazılır, misal üçün, fərqlənmə nişan adı ilə orada 322.2 maddəsinə görə yazılır. Misal üçün deyir ki, maşında nə video registrator, nə bilim ödəniş terminalı olmalıdır. Yəni bunları hələ heç birini heç kimə təyin eləməyiblər, verməyiblər. Yəni o Nazirlər Kabinetin qərarında qeyd olunub, amma Nazirlər qərarlarının yəni hamısı yəni burada təsdiqini tapmamış, yəni cərmələr yazılıb, nə qədər doğrudur. Yəni 40 manat, 50 manat cərmə yazılıb ki, yəni taksometr quraşdırılmalıdır. Yəni
Təşəkkür edirik. Bu da sizin problemlərinizdir, hə, Fuad bəy və cərmələrlə bağlı taksometrdir. Bəli, Fuad bəy belə baxır mənə, deyir ki, neyin problemlər çoxdur, həlli yolunu tapmaq lazımdır. Buyurun. Taksometr barəsində Fuad bəy düzgün vurğuladı. Ölkədə taksometr olmadığına görə hal-hazırda mən düşünürəm ki, o barədə insanlara cərmə yazılmağı doğru deyil. Doğru deyil. Təbii ki, inanıram ki, bu məsələ ilə maraqlanacaqlar və bu məsələ həllini tapacaq. Mən sizə dərin təşəkkürümü bildirirəm, Fuad bəy. Çox sağ olun gəldiyiniz üçün və taksi sürücüləri də eyni zamanda siz onların problemlərini işıqlandırdınız. Sizə uğurlar arzu edirəm işinizdə və elə bir uğur arzu edirəm ki, işinizdə bu çətinlikləri yaşamayasınız. Çox xırda bir çətinlikləriniz olsun. Çox sağ olun gəldiyiniz üçün. Çox sağ olun, var olun. Siz sağ olun. Təşəkkür edirik. Çox sağ olun.